Birleşmiş Ştatlar Dövlət Departamenti, daha doğrusu Anthony Blinken bugün İstanbul'a səfər edəcək və elə İsrail-Həmas münaqişəsi ilə bağlı da, yaxın şərqdəki proseslərin aradan qaldırılması ilə bağlı da danışıqların aparılacağı deyilir. Necə fikirləşirsiniz? Tərəflər buna nail ola biləcəkmi? Xüsusilə də münaqişənin başladığı ilk gündən Türkiyə bu münaqişənin yatırılmasında maraqlıdır. Türkiyə buna nail ola biləcəkmi 2024-cü ildə? Baxın, indi nə qədər biz bunu müharibə adlandırsaq da, biz bilirik ki, bu tərəflərin, xüsusən də müharibə aparan dövlətlərin bir siyasi, bir də hərbi hədəfləri olur sahədə. Adətən iki tərəf ya özünün siyasi, ya hərbi hədəfini sahədə həyata keçirməyənə qədər müharibəni davam etdirirlər. İndiki mərhələdə biz İsraili görürük ki, İsrailin burada üç əsas məqsədi var idi. Onun birinci siyasi məqsədi Həmasın ümumiyyətlə siyasi olaraq Həması məhv etmək, ikinci səbəbi hərbi hədəfi qəzanın tamamilə nəzarətə götürülməsi ki, bundan sonraki mərhələdə İsrailə qəzadan bir təhdid təhlükə yaranmasın, üçüncü də girovların dəyişdirilməsi üzərində. İndi İsrail bu hədəflərin hansına nail olub sahədə heç birinə. Demək ki, müharibənin elə İsrail elə bir mərhələsindədir ki, bu hədəflərin hər hansı birini yerinə yetiriləndən sonraki mərhələdə masaya oturmağa tərəfdaş ola biləcək. Təbii ki, indi üçüncü ölkələr xüsusilə İsraili dəstəkləyən Amerika Birləşmiş Ştatlarının öndürlüyündə nə qədər indi İsrail NATO-ya daxil olmasa da dediyim 30 ölkənin hərbi gücü və iqtisadi maliyyə gücləri müharibə dəstək verir İsrailə, amma İsrail sahədə dediyim bu hərbi siyasi hədəflərinə nail ola bilmir ki, qarşı tərəfində siyasi hərbi hədəfləri var. Həmasın da siyasi hərbi hədəflərinin həyata keçirilməsini onu da dəstəkləyən kifayət qədər fiziki olaraq sahədə olmayan, amma proksi qüvvələri ilə Həması da dəstəkləyən qüvvələr var ki, hələ Həmas artıq müharibənin 80-ci gününə gələcək bir müddətdə İsrail kimi bir ölkənin hərbi gücü ilə sahədə döyüşə bilir, müqavimət göstərə bilir. O qüvvələr də kimlərdir? O qüvvələr də iki istiqamətdədir. Bilirsiniz də Yəməndə, İranda, Livanda, Suriya üzərindən də dəstəklər göstərilir, amma fiziki yoxdur, amma hərbi texniki dəstək. Digər tərəfdən isə Türkiyəni qeyd etdiyi üçün Türkiyə biraz müharibənin öncə dayandırılması, atəşkəsə keçirilməsi və humanitar böhranın aradan qaldırılmasıdır. Biz bilirik ki, müharibələr tarixində indi bu İsrail-Fələstin müharibəsi üzərində indiyə qədər belə humanitar problemlər yaşamış ikinci bir müharibə olmuyor. Baxmayaraq ki, müharibə az müddətdə davam edir, amma humanitar böhran elə bir həddə çatıb ki, artıq Birləşmiş Ştatların rəhbərliyi ilə İsrail rəhbərliyi artıq sözlü atışmalara keçəcək qədər bir vəziyyət yaranır. Amma beynəlxalq hüquq kollaps edib deyə humanitar böhrana da müdaxilə edə bilmirlər. Türkiyənin yanaşması ondan ibarət ki, müharibə ən azından qısa müddətli atəşkəsə keçsin. Qısa müddətli atəşkəsdə də ən azından o qəza bölgəsində olan mülki əhalinin ilkin ehtiyaclarını ödəmək mümkün olsun. Amma İsrail bunu etmir. İsrail də düşünür ki, bunu etmiş olsa müharibə ən azından bir həftə atəşkəs rejiminə keçsə, Həmasa yenidən dəstəklər verilə bilər, Həmas güclənə bilər və əslində onun infrastrukturunun yenidən bərpası üzərinə bir ehtiyatlanması var. Ona görə düşünürəm ki, İsrail siyasi qərarı özü vermədikdə, baxmayaq ki, Amerika Birləşmiş Ştatları da İsrailə təzim göstərir. Türkiyənin də biraz istəkləri üzərindən, indi nə qədər İsrail bunu qəbul etməsə də, daxildən də, xalqda da narazılıq var. İsrail düşünürəm ki, qəzanın nəzarətə götürdüyündə zamandan sonraki mərhələdə bu qərarı verə biləcək.